Salam hörmətli izləyicilərimiz, bu günləri sizə Xırdalanda ümumi 46 kvadrat olan şok qiyməti bir mənzil təqdim eləməyə gəlmişik. Mənzilimiz 11 mərtəbəli binanın 10-cu mərtəbəsində yerləşir. Yer çəkən mənzildir, orta mənzildir. Binanın hər iki tərəfinə baxır. Hal-hazırda mənzilimizin yataq otağını görürsünüz. Belə qəşəng geniş yataq otağı var. Sizə başqa bir proyekti başa salım. Deməli giriş qapısını görürsünüz. Giriş qapısından girəndə belə bir gözəl dəhlizi var. Dəhlizdən sizə sağda göstərdim. Yataq otağını çox genişdir. Mənzilin istilik sistemi kombidir. Bütün aksesuarlar hamamda gördüyünüz kimi yığılıb. Evimizin qonaq otağını görürsünüz. Qonaq otağından da mətbəxə çıxışıdır. Evimizin mətbəxidir. Qiymət 74 min manat təyin olunub. Kombi aparatını da görürsünüz. Qəşəng orta mərtəbədə bir mənzildir. Mənzilimizin sənədi də kupçadır. Buyurub gəlib baxa bilərsiniz. Satışda çox qalmayacaq. Xırdalanda Dost mərkəzinin yanında yerləşir. Xəstəxana, 10 sayılı məktəb, hamısı piyada bir məsafədə yerləşir. Gördüyünüz kondisioner də mənzildə qalacaq. Buyurun gəlin baxın. Bugünə bu qədər, sağ olun.